Regionların sosial-iqtisadi inkişafı dövlət proqramına uyğun olaraq bölgələrdə icra olunan su və kanalizasiya layihələri çərçivəsində tullantı sularının təmizlənib zərərsizləşdirilməsi məqsədi ilə yeni qurğular inşa edilir. İcra olunan layihələr çərçivəsində Xaçmaz, Qusar və Quba şəhərlərində müasir standartlar səviyyəsində içməli və tullantı su şəbəkələri yaradılıb. Bu şəhərlərin relyef xüsusiyyətləri və tullantı sularının axıdılma hövzələri qiymətləndirilib. Xaçmaz rayon ərazisində məhsuldarlığı sutkada 20 min kub metr olan bioloji tipli tullantı su təmizləyici qurğu inşa edilir. Azərbaycan hökuməti və Yaponiya Beynəlxalq Əməkdaşlıq Agentliyinin birgə maliyyələşdirdiyi kiçik şəhərlərdə su təchizatı və kanalizasiya layihəsi çərçivəsində Azərsu ASZ-nin sifarişi ilə Xaçmaz şəhərində sutkada məhsuldarlığı 20 min kub olan tullantı su təmizləyici qurğunun tikintisi həyata keçirilir. Tikinti quraşdırma işlərinin bu ilin sonunda tamamlanması nəzərdə tutulmuşdur. Tikinti quraşdırma işləri tamamlandıqdan sonra Şahdağ Turizm Kompleksində Qusar, Quba və Xaçmaz şəhərlərində formalaşan tullantı sular müasir tələblərə uyğun olaraq kənarlaşdırılacaqdır. Tullantı sularının təmizləyici qurğuya nəqli məqsədi ilə daşıyıcı kollektorlar da inşa edilib. Qurğuda təmizlənən su Qudyalçay dərəsinə axıdılacaq. Bu məqsədlə 2 kilometr uzunluğunda kollektor inşa edilib. Regionlarda həyata keçirilən layihələr çərçivəsində 18 şəhərdə tullantı su təmizləyici qurğularının tikintisi yekunlaşıb. Cari ilin sonuna qədər daha 9 şəhərdə bu qurğuların inşasının başa çatdırılması planlaşdırılır. Ümumilikdə 52 şəhər və rayon mərkəzində içməli su və tullantı su layihələri icra olunub. Bu şəhərlərin 30-unda içməli su və kanalizasiya, 11-ində isə içməli su şəbəkələrinin tikintisi yekunlaşıb.